Ekologiya və Təbii Sərvətlər Nazirliyi əməkdaşları tərəfindən Meşə Fondu torpaqlarında qanunsuz tikililərin sökülməsi istiqamətində tədbirlər davam etdirilir. Növbəti belə bir proses Qubanın Qəçiriş meşəsində baş tutub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən Qubanın Qəçiriş zonasında reydlər aparır. Hal-hazırda Qəçirişdə olan turizm obyektlərində qanunsuz olaraq tikilmiş bax belə obyektlər sökülür və söküntü işləri hal-hazırda da davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdürü Sadiq Salmanovun sözlərinə görə Qəçiriş meşəsində vətəndaş Faiq Mirzəliyev 2,7 hektar sahəni qanunsuz zəbt edərək orada 6 ədəd kateş tikib. O, həmçinin sənədləri də saxtalaşdıraraq ərazini bələdiyyə mülkiyyəti kimi göstərib. Bildiyiniz ki, deməli, gördüyünüz kimi bu ərazidə hal-hazırda Meşə Fondunun qanunsuz zəbt olması nəticəsində burada görürsünüz, 6 dənə kateş tikilmişdir. Məhz bunun heç bir belə deyək də, Meşə Fondunda belə bir işlərin görülməsi qanunla qadağandır. Ona görə də biz meşələrin belə zəbt olmasını qarşılamaq məsələyətlə keçirmiş və hal-hazırda görürsünüz, söküntü işləri gedir. Təbii ki, bu tək bu Quba Meşə Mövzusunun məsələsi deyil, bütün respublika arasında bu işlər həyata keçiriləcək. Belə ki, həmin şəxslə şəxs sənədləri saxtalaşdıraraq belə deyək də, bəldin mülkünə aid olan ərazinin Meşə Fondunu bəldin mülkünə daxil edərək burada əsaslı tikintilər aparmasına nail olmuş. Dəfə olmadan xəbərdarlıqlara baxmayaraq o heç bir nəticə çıxarmamış. Halbuki son nəticədə gəlib bu belə bir vəziyyətə gəlib çıxmış. Sadiq Salmanov bildirib ki, hazırda respublika ərazisində 4000 hektara yaxın ərazi vətəndaşlar tərəfindən qanunsuz şəkildə zəbt edilib. Qurum rəsmisi əlavə edib ki, tezliklə həmin şəxslərə qarşı ciddi tədbirlər görüləcək. Baxmayaraq ki, bunlar dəfələrlə deməli edilmiş xəbərdarlıqlara baxmayaraq belə hallar mövcuddur və bunlar haqqında da qəti tədbirlər görüləcəkdir. Artıq bu reydlər artıq başlanmışdır və bütün respublika ərazisini əhatə edəcək. Hardır ki, belə hallar var, tamamilə söküləcək. Qeyd edək ki, son 2 ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən Meşə Fondu torpaqlarında qanunsuz olaraq tikilən 60-dan çox obyekt sökülüb. Hazırda bu istiqamətdə proses davam etdirilir. Cabir Məmmədov, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Quba.